Ermənistan, Rusiya və Azərbaycanın regional rabitənin blokdan çıxarılması üzrə üçtərəfli komissiyanın fəaliyyətini dayandırır. TASS agentliyi xəbər verir ki, bu barədə Ermənistanın baş nazirinin müavini Mihir Qriqoryan keçirdiyi briefingdə deyib. Komissiyanın fəaliyyətinin dayandırılmasına səbəb kimi sərhəddə yaranan gərgin vəziyyət göstərilib. Bu gündən komissiyanın işi davam etməyəcək, çünki effektiv və səmərəli iş üçün uyğun vəziyyətə ehtiyac var. Sərhəddə belə bir vəziyyət olduğu təqdirdə bu cür fəaliyyətlərin mümkün olmayacağını düşündük. İrəvan sərhəddəki vəziyyətin dinç və diplomatik yollarla həll edilməsi üçün hər şeyi edəcək. Xatırladaq ki, yanvarın 11-də Moskvadakı görüşdə Rusiya, Ermənistan və Azərbaycan liderləri 3 ölkənin baş nazir müavinləri səviyyəsində Qarabağda nəqliyyat və iqtisadi əlaqələrin qurulmasına yönəldiləcək bir işçi qrupun hazırlanması barədə razılığa gəlmişdi.